Seyir Rekamlaş kanalının izleyicileri, Xətai metrosu yaxınlığından salamlayırıq sizi. Babəş prospektinə, Babəş prospekti ilə Xətai metrosunun arasında yerleşen 19 mərtəbəli tanınmış yeni tikili binalardan birində 6-cı mərtəbədə qanuni 3 otaqlı 148.8 kvadrat ölçülü bir mənzil təqdim edəcəyik. Mənzil tam 3 otaqlıdır, super proyekti var, tam sklazma proyekti var. Və təmir olunub, təmirdən sonra yaşayış olunub mənzildə. Olduqca geniş, bütün otaqlar ışıqlı və super proyekti olan mənzildir. Bir daha xatırlatmaq istədim. Otaqların yerləşməsindən bəhs edeyim sizə. Giriş qapısını görürsünüz ekrandan sağda. Bu da girişdə belə bir qarderob otağı var, kiçik ölçülü. Geniş bir xol hissəsi var. Xol boyu bütövlükdə boz damar teksturalı qranitlərdən istifadə olunub. İsti döşəmədir bu qranit istifadə olunan yerlər. Daha sonra bizi qarşılayan otaqlar iki üzvöz otaq. Sağ hissədə mənzilin mətbəxi yerləşir, sol hissədə isə qonaq otağı yerləşir. Burada isə mənzilin iki sanuzeli və iki yataq otağı yerləşir. Bu bir sanuzel həm sanuzeldir bura, həm də camaşır xanasıdır. Bu böyük əsas sanuzelidir mənzilin. Burada isə bir yataq otağı, sağ tərəfdə isə bir yataq otağı yerləşir. İki balkonu var mənzilin ümumilikdə. Hər iki balkon, biri digər yataq otağında, bir də digər yataq otağında yerləşmək üzrə iki balkonu var. Bina, belə deyim, Xətai metrosu ilə Babəş prospektinin arasında yerləşir. Həyət yan sahəsi geniş binalardan da təxminən 10-12 ilin yeni tikili binalarındandır. Tanınmış binalardandır, baxımlı binalardandır. Geniş və səliqəli həyət yan sahəsi, avtoparkingi mövcuddur. İlk öncə başlayacağım mənzilin qonaq otağından. Mənzilimizin sənədi çıxarışdır, yəni kupça. Texniki parametrlərini bir daha xatırladım sizə. 148.8 kvadrat ölçülü bir 3 otaqlı mənzildir bu. Və skvaznoy proyekti var, tam yer çəkən proyekti var mənzilin. Qonaq otağının ölçüsünü görürsünüz. Geniş ölçülü bir qonaq otağı qarşıladı bizi. Təxminən 35-36 kvadrat ölçüdə bir qonaq otağı var. Tavanda alçıpan işləmələr. Gizli ışıq, spot və lüsturlardan istifadə olunub. Əla görüntü çıxarılıb ortaya. Kondisionerə qədər, Beko markalı kondisionerə qədər asılıb. Pərdələrə qədər tam olaraq quraşdırılıb qonaq otağında. Bu gördüyünüz balkona həm qonaq otağından, həm də yataq otağından daxil ola bilirsiniz. Bir balkon, digər balkon isə cam balkonla qapadılmış vəziyyətdədir. Oranı da göstərəcəm sizə. Qonaq otağında əşya planlaması tam olaraq nəzərə alınıb. TV internet çıxış giriş qapısından sol tərəfdə burada nəzərdə tutulub. Yemək masası pəncərə qarşısına yerləşdirə bilərsiniz. Burada isə divan kreslo dəstinizi rahatlıqla yerləşdirib istifadə edə bilərsiniz. Koridorunda tavan işıqlandırmasında həm LED lüsturlardan, həm spotlardan istifadə olunub və əlavə olaraq burada braş işıqlandırması var. Və koridorda nəyi ən çox bəyəndim? Giriş qapısından solda böyük bir hissə var, hansı ki qarderob mebeli yığa biləcəyiniz. Hətta mebeldən qarderob otağı kimi bir şey də yığa bilərsiniz. Burada olduqca böyük tıxol hissə və daxil olur mənzilin mətbəxinə. Geniş ölçülü bir mətbəx qarşıladı bizi. Kvadrat ölçülüdür, olduqca da böyük ölçüsü var. Koridordakı qranitlər burada da damil etdirilib. En və uzunluq nisbəti olduqca idealdır bu mətbəxdə. Rahatlıqla 8-10 nəfərliyi belə yemək masası yerləşdirə bilərsiniz bura. Genişliyini görürsünüz. Və membran, Türkiyə sesalı membrandan bir mətbəx mebeli yığılıb bura. Gördüyünüz kimi üzəri tökmə mərmərlə işlənib. Kifayət qədər şkaf sayı çoxdur. Və 5-li bir qaz sobası üzərində aspiratorla birlikdə yerləşdirilib. Moyka tam olaraq yerləşdirilib, aksesuarlar tam olaraq yerləşdirilib. Burada başqa nə var? Böyük ölçülü. Hətta iki qapılı soyuducuların yerləşdirilməsi üçün bir böyük bir ölçülü soyuducu yeri saxlanılıb. Burada bir penal hissəmiz var, mikrovalnovka və sobanın yeri nəzərdə tutulub. Və burada qabiyanın da yeri ayrıca olaraq nəzərdə tutulub. Camaşırxana isə sanuzellərin birinin içində ayrıca düzəldilib. Oranı da təqdim edəcəm sizə. Və ikinci balkonda buradadır. Bu həm mətbəxdən daxil ola bilirsiniz bura, həm də digər yataq otağının qarşısını əhatə edir və bura cam balkonla bağlanıb və əlavə olaraq plastikdən orada saxlanış yerləri düzəldilib.
Mətbəxdə də yenə qonaq otağında olduğu kimi Beko markalı bir kondisioner, tavan işıqlandırmasında isə LED lüsturlardan, ikili lüsturdan istifadə olunub gördüyünüz kimi və spotda. Yataq otaqlarına keçməzdən öncə mənzilin sanüzellərini təqdim edəcəm sizə. Kiçik ölçülü, digərindən nisbətən kiçik ölçülü sanüzeli burada yerləşir mənzilin. Həm də camaşırxana kimi tərtib edilib bura. Gördüyünüz kimi tökmə mərmərlə bir üstlük yığılıb, alt hissələr şqaf. Çox sayılı şqafı var və burada da paltaryanın yeri nəzərdə tutulub və bütün çıxışlar təmin edilib. Əla qranitlərdən istifadə olunub. Döşəməsi döşəmədir burada da, tavan asma tavan və LED işıqlarla bəzədilib. Belə bir suşulka və unitaz da quraşdırılmış vəziyyətdədir. Gördüyünüz kimi. Və keçək mənzilin əsas sanüzeli. Təqdim edəcəm sizə. Və mənzilin böyük ölçülü sanüzeli burada yerləşir. Yenə burada da asma tavan və LED spotlardan istifadə olunur. Belə bir duş kabinisi, suşulkaya qədər hər şey quraşdırılıb. Əla teksturalı qranitlərdən istifadə olunur. Kifayət qədər də zövqlü göstərir. Duş kabinisini görürsünüz. Yenə burada da unitaz, mərmər üzüklü moydadır və ışıqlı yüzcüyə qədər hər şey quraşdırılmış vəziyyətdədir. Mənzilimizin olduqca ideal qiyməti var. Videonun sonuna doğru qiyməti nəzərinizə çatdıracağım və yataq otaqlarına başlayaq. Bir yataq otağı burada yerləşir. Döşəmədə həm qonaq otağı, həm də yataq otaqlarının döşəməsində bambuk parketdən istifadə olunub, keyfiyyətli təmiri var mənzilin. Taxta pinuslar, bambuk parket və əla teksturası, əla da rəngi var bu bambukların. Yenə burada da Beko markalı bir kondisioner. Yataq dəstinin yataq yerləşməsi burada nəzərə alınıb. Yenə burada da tavanda spot, LED lüstur və gizli işıqlardan istifadə olunub işıqlanmada və TV internet çıxışı qarşı tərəfə təmin edilib bu otağın. Bu otaq da kvadrat ölçülü bir otaqdır. Kvadrata yaxın ölçülü bir otaqdır. Kifayət qədər geniş yataq otaqlarıdır hər ikisi. Və son olaraq mənzilin ikinci yataq otağını təqdim edəcəm sizə. Uşaq otağı kimi istifadə edə bilərsiniz buranı. Lakin burada kifayət qədər geniş yataq otağıdır. Və kvadrat ölçülü bir otaqdır gördüyünüz kimi. Yenə burada da tavanda əla altısıfan figurlardan istifadə olunub, gizli ışıq və lüstur tam olaraq quraşdırılmış vəziyyətdədir. Burada da kondisioner, ümumiyyətlə bütün otaqlarda kondisioner quraşımı tətbiq edilib. Burada da 2 nəfərli yataq dəstinin yerləşməsi burada nəzərdə tutulub, sol tərəfə rahatlıqla qarderobunuzu yerləşdirə bilərsiniz. Qarşı tərəfdə TV internet çıxış, həm də istənilən növ termo və yaxud aksesuar əşyalar yerləşdirə bilərsiniz. Rahat bir otaqdır, bu da geniş bir otaqdır. Yenə bir balkona da baxış burdandır və belə mənzilin bir daha texniki parametrlərini xatırladım sizə. Mənzilimiz Xətai metrosu, Xətai rayon ərazisində yerləşir. Xətai metrosuna yaxın bir ərazidir. Xətai metrosu ilə Babək prospektinin arasında metroya təxminən piyada 10-15 dəqiqəlik bir məsafədə yerləşir bu bina. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindədir mənzilimiz. Tam üç otaqlı bir mənzildir və skvazma bir proyekti var. 148.8 kvadrat ölçüdədir, sənədi çıxarışdır, yəni qutsa. Təmirdən sonra yaşayış olmayıb və start olaraq təyin edilən qiymət 315 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Qaçırmamağa çalışın bu mənzili. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləklə, hörmətlə, Rekam Bakı. Thank you.